Salam əziz dostlar, Babat Debatdasız, Kamran Ənsənli ilə birlikdə. Bugünkü qonağımız Beynəlxalq və Strateji Araşdırmalar Mərkəzinin direktoru. Bir də dövlət başçımızın Heydər Əliyevin 93-cü ildən 98-ci ilə qədər köməkçisi, həm də katibliyin başçısı vəzifəsində çalışmış. 99-cu ilə. 99-cu ilə. Tam 6 il. Eldar Namazov, Eldar bəy, xoş gəlmisiniz. Çox şadam. Təşəkkür edirəm dəvətinizə görə və sizi bu yeni layihə ilə bağlı təbrik edirəm. Uğurlu olsun. Çox şadıq sizi görməyə və biz əslində, daha doğrusu mən çoxdan arzulayım ki, sizinlə belə üzbəyə söhbət eləyək. Həm geopolitika barəsində, həm də Azərbaycanda baş verən proseslər barəsində bir məqaləyə rast gəlin. Düzü bu məqalə təzə məqalə deyil. Məncə neçə vaxt bundan əvvəl yazmışsınız? Dövlət içində dövlət, yəni Türkiyədə olan FETÖ əslində şəbəkəsi Azərbaycan, ona bənzər şəbəkə Azərbaycanda da var. Hətta ondan da daha zərərli, hər yerə qollarını atmış bir şəbəkə. Və bu barədə istəyirik siz açıq burada danışasınız. Çünki məqalədə bəzi şeyləri geniş açmaq mümkün deyil məncə. Kəmran bəy, sizin sualınız çox gözəl sualdır. Yaxşı da onun ətrafında söhbət edəcəyik indi inşallah. Ancaq bəzi düzəlişlər. Buyurun. Mən o məqaləmi ona yönəltməmişdim ki, şəxsən mən mübarizə apardım. Halbuki mən mübarizəni aparırdım, ancaq bu vaxtda orada heç nə deyilməmişdi o məqalədə. Mən onun yaranması, o qrupun yaranması, o şəbəkənin yaranmasını və s. onu mən göstərmək istəyirdim. Siz adı da göstərmişsiniz orada. Daha da göstərdim, bəli. Və indi siz əgər bu mövzunu qaldırıbsınızsa, mən çalışırdım öz davranışımla, öz atdığım adımlarla sübut eləməyə ki, ölkədə, daxili siyasətdə, ümumiyyətlə dövlət qurucularında başqa yanaşma da mövcuddur. Misal üçün, siz vaxt ilə işləyirdiniz Space Telecom. Bəli, siz rəhbərlər ediniz. Gələcək, televiziya qazetində, sferasında gələcək. Mən onun əvvəl Panorama qazetini yaratmışdım. Və hamı bilirdi ki, bu Panorama qazetində də və Space şirkətində də o vaxtı mən rəhbərlik edirdim. Və mən çalışırdım yeni bir model qoyum ortalığa ki, prezidentin köməkçisi olaraq kifayət qədər müstəqil, sərbəst, tənqidə də açıq, müxtəlif siyasi baxışları da pluralizmdə təmin edən bir mətbuat orqanları yaratmaq olar. Buna alternativini isə yaradırdılar o siz dediyiniz adamlar, yəni o mən nəzərdə tutduğum prezident aparatının rəhbəri və s. Onlar biz yaratdığı, orada ad çəkmişsiniz, biz bəli, Ramiz Mehdi'dən danışırız. Ramiz Mehdi'də, Əli Əhsanov idi. Onların da yaratdığı o kiblər, göz qabağında da, dönüm kəhmək istəmirəm, orada hansı münasibət bəslənirdi. Mən ümumiyyətlə, əgər söhbət bunun açıldısa, siz pres klubsunuz, mətbuat işlərini daha çox sizi maraqlandırır yəqin ki, gəlin bu sahədə daha bir neçə maraqlı məsələləri sizə danışın. Danışın, əlbəttə. Misal üçün, bu Panorama qazeti yarananda, mən Panorama qazetinin rəhbərliyi qarşısında bir şərt qoydum. Dedim ki, bilirsiniz, siz hər bir məmuru tənqid edə bilərsiniz. Ancaq tənqid əsaslı olmalı. Siz sabah sübut eləməlisiniz ki, siz haqlısınız. Yəni, faktlar və argumentlər. Əgər onu sübut eləyə bilirsinizsə, arxaya olun. Mən sizə arxanızda durmuşam, sizi müdafiə edirəm və siz də sərbəst bu jurnalistika ilə məşğul ola bilərsiniz. Ancaq dedim, mənim bir şərtim var. Prezidenti tənqid etmək istəyəndə, onu əvvəlcə mən oxumalıyam, mən prezidentin köməkçisiyəm, mən də məsuliyyət daşıyıram, mən prezidentlə bir də işləyirəm, onun komandasının üzvüyəm. Mən görsəm ki, düzgün tənqiddir, prezident səviyyəsində atılan adımlar tənqid olunur və tənqidin əsası var, orada da bir problem yoxdur. Ancaq başqa səviyyədə məmurları heç mənə göstərməyin, mənə heç məsləhətləşməyin. Faktı görürsünüzsə, tənqid edə bilirsinizsə, argumentiniz varsa, bunu edin. Yəni, peşəkar jurnalist yanaşması olmalı. Və bu məndən soruşdular, hə, dəqiq. Prezidenti tənqid eləsək, siz baxacaqsınız əvvəldən, ancaq başqalarından biz sərbəst deyik. Dedim, bəli, ancaq dedim, prezidentin də atdığı adımlarda mən ona görə baxacaqam ki, mən prezidentin köməkçisiyim. O qərarlar qəbul edəndə müşavirlər keçirir. Mən orada iştirak edirəm, mən öz fikrimi bildirirəm. Siz elə hesab edin ki, onda mən də tənqid edirsiniz. Mən də bir başa düşün, mən həqiqətən də bir sərt bir bəşə məsləhət vermişəm, nəsə olub. Onu mənim üçün maraqlı olar. Ancaq da başqa məmurlarda siz nəsə nöqsan tapsanız, nəsə tənqid edilmək istəsəniz,
problem deyil. Onu mənə soruşmayın. Hansısa bir məmuru tənqid etmək olarsa yox, bu sualı mənə verməyin. Dedilər, yaxşı. Səhərsi gün mən işə gəlirəm. Adətən biz işimizi çox geç qutarırdıq. Saat elə olurdu, 1-də, 2-də qutarırdıq. Və işə də gələndə saat 10-dan sonra gəlirdik. Onun üçün gecə saat 1-də, 2-də qutaran işi saat 9-da tərsdən başlamaq çətindir. Mən gələndə katibə mənə dedi ki, Eldar müəllim, baş nazir sizə 3-4 dəfə səhərdən zəng etdi. Fuad Quli. Dedim, xeyr ola. Dedi, bilmirəm, elə sizi axtarırdı. Əvvəlcə kabinetdə birbaşa zəng edirdi, sonra mənə zəng elədilər. Dedim, yaxşı. Gəldim elə otaq kişində gördüm, gəndə telefon zəng edir, o dövlət telefonunu. Götürdüm, baş nazir. Dedi, bir gün panoramanı oxuyubsa. Dedim, yox, elə tədək edilmişəm. Dedi ki, orada məni tənqid ediblər. Hə, baş nazir tənqid edib. Və deyirlər ki, səhv qərar qəbul etmişik. Biz burada yığışmışıq, Nazirlər Kabinetinin iclasını keçirmişik. Nazirlər, komitələr rəhbərləri bir yerdə qərar qəbul etmişik. Bu panoramada yazır ki, bu səhv qərardır. Deyirəm ki, Fuad müəllim, mən də baxaram, məqaləni oxuyaram, mənim xəbərim yoxdur. Onlar səhv eləyibsə, mən onları tənqid edərəm. Baxıram, oxuyuram, görürəm, ağla batan tənqiddir və həqiqətən də deyəsən, Nazirlər Kabinetinin səhvə yol verir. Zəng edirəm, panoramaya deyirlər, edirəm mənim, tam arxaya nə olur? Axı siz demişsiniz ki, hansı məmuru istəyirsiniz, təqdir edə bilərsiniz. Bunlar da baş nazirdən başlayıblar. Baş nazirdən başlayıblar. Deməli, sonra da mən Fuad Quliyevə dedim ki, inciməzsin, tənqid düzgün tənqiddir, sizin qərarınız səhv olur. Mən belə başa düşürəm. Bu dedi, yox, biz razı deyirik. Səhərsi gün Nazirlər Kabineti yığışdı, qərarı dəyişdi. Demək istəyirəm ki, belə misallar çox olur burada. Həm Spektrum kanalında, həm Panorama. Bu mətbuatda olan mübarizə deyil. Hə, yox, bu siz dediniz ki, bu mübarizə məsələsidir. Bu nümunə ki, ortalığa qoyursan ki, dövlət məmurunun deməli nəzarət etdiyi bir kanal ya da qəzet. Yəni jurnalist 4-cü hakimiyyət əslində elə nəzarət. Bu nümunəni ortalığa qoymaqla eyni zamanda mən göstərmək istəyirdim ki, bax belə yanaşmaq lazımdır dövlət səviyyəsində də, bizim dövlət telekanallarımıza da, dövlət qəzetlərimizə də və s. Və orada çox maraqlı bir hadisələr olurdu, parlament seçkiləri qutarırdı və o parlament seçkilərinin obyektiv işıqlandırılığına görə siz də işlədiyiniz o Space kanalına həm Yeni Azərbaycan Partiyası məktub göndərirdi, təşəkkür məktubu, həm müxalifət partiyaları, yəni Mutabatda, Qalçəpəsində, Amitdə. Yəni belə çıxırdı ki, bütün siyasi qüvvələr etiraf edirlər ki, bəli, bu kanal... Eldar bəy, amma suala cavab vermədiniz. Üzr istəyirəm, tezdən qayıdım mən suala. Xahiş edirəm sizdən. Yəni siyasi çox gözəl cavab verirsiniz əslində. Siz bu şəbəkəni Türkiyədə olan FETÖ şəbəkəsi ilə əslində eyniləşdirmişsiniz. Həm də orada deyirsiniz ki, bu da bizdəki olan şəbəkə daha təhlükəli idi. Çünki Türkiyədəki şəbəkə aşağıdan yuxarı inkişaf edirdisə, aşağıdan yuxarı təbəqələşirdisə, kadrlar qazanırdısa, bizdə isə birbaşa yuxarı təbəqədə kadrlar yerləşdirmişlər. Və belə alınır ki, yəni siz mübarizə aparmışsınız, amma əslində o şəbəkəyə məğlub olmuşsunuz. Çünki bugünə kimi onların qolu uzanır, bugünkü televiziyanı görürsünüz, bugünkü mətbuatını da halını görürsünüz. Sualım belə idi ki, nə üçün o şəbəkənin arxasında kim dayanırdı ki, yəni ona bilə-bilə ki, bunlar əslində Azərbaycanı uçurma aparırlar, bilə-bilə ki, bunlar hansısa xarici bir dövlətə işləyirlər, göz önündədir, siz açırdınız, deyirdiniz və prezidentə də onlar yanlış məlumatlar gətirirlər. Niyə ona qalib gələ bilmədilər o vaxtı və kim dayanmışdı bunun arxasında? Bunların gücü nədən ibarət? Mən məqalədə ona toxundum. Məqalədə ona toxundum. O məqama, siz dediniz məqama toxundum ki, onlar belə güclənilər və açıq artıq öz iddialarını ortalığa qoymağa başladılar. Artıq o Heydər Əliyev ağır xəstələndikdən sonra, uzun illər müalicə aparandan sonra və həmin dövrdə bunlar çox fəallaşdılar. Və mən o mənada, təbii ki, mənim bir boşluq yaranmışdı. Mənim bir boşluq var idi, onun üçün prezident uzun illər, uzun dövr belə müalicə kursu almalı oldu, həmi Türkiyədə, sonra ABŞ-da. Ona görə də bax, həmin dövrdə onları müəyyən bir belə gücə çevrilməsi. Fürsətə istifadə elədilər. Sözsüz. Və mən sizə deyim ki, onların da fəaliyyəti axı həmişə belə açıq olmur. Ona görə onlara şəbəkə deyirlər. Fikir verirsiniz, Türkiyədə neçə ildir bu təmizləmə işləri aparılır,
yeni faktlar ortalığa çıxır və s. və yenidən təkrarlan təmizləmə işləri aparılır. Onun üçün onlar həmişə çalışırlaşır, onların öz fəaliyyətlərini pərdələsinlər. Dövlətçilik məsələsi hər yanda düşmandır, daxildə düşmandır, xaricdə düşmandır. Ona görə də bu yolla da onlar öz niyyətlərinə çatmaq üçün, bax, belə bir ətraf bütün düşmandır və o düşmanlardan da prezidenti də xilas edən yalnız bizik, onu müdafiə edənlər də bizik. Bir çox hallarda onlar elə bir hərəkət edirdilər ki, qarşı tərəfi radikallaşdırmaq, prezidentə qarşı da qaldırmaq. Bu, Heydər Əliyevin dövründə də olurdu, bu, İlham Əliyevin dövründə də bu proses gedirdi. Mən ümumiyyətlə... Gedirdi ya gedirdi? Yox, o artıq o dönüş yarandı, onu da mən orada qeyd edirəm. Dönüş yarandı son illərdə, artıq həm birinci vice prezident postu müəyyən olundu və Mehriban xanım təyin olundu, həm prezident aparatı rəhbəri dəyişdi. İndi biz deyə bilərik ki, ölkənin siyasi rəhbərliyində, misal üçün, islahatlar meyli olan, islahatları istəyən qüvvələr artıq dominantlıq təşkil edir. Yəni, nə deyir? Yəni, qərb meyilli. Burada çünki orada siz Rusiyanı çəkmişsiniz ki, yəni əsasən bu şəbəkə Rusiya maraqlarını güdür. Çox maraqlıdır, Kemran. Siz mövzuya toxunursunuz. Məqalədə olan şeyləri ola bilsin təkrarlamağa ehtiyac yoxdur. Əlavə yeni şeylər demək bəlkə daha olardı. Mən orada qeyd elədim məqaləmdə ki, bəli, islahatları təklif edən təşkilatları, qabiyonlu təşkilatlara qarşı bu fəlis yürüyüşü bunlar keçiriblər, darmadağın edirdilər. Biz indi bilirik korrupsiya Azərbaycanda hansı səviyyədədir, bu haqda prezident də danışıb, çoxlu sayda nazirlər də işdən çıxarılıblar, cinayətçiləri də qaldırılıb. İndi həmin şəbəkənin kadrları məncə olundu. Bəli, həmin şəbəkənin kadrları. Ancaq bu ictimai təşkilatların üzərinə hücumlar nədən ibarət edir ki, hə, orada kiməsə 50 manat artıq maaş yazılıb, ya da 100 manat yazılıb, növbə 50 manat verilib, bu adlan cinayətçi qaldırılırdı. Həmin o islahatları təklif eləyən müxtəlif sahələrdə, ictimai qurumlar, o vaxtda çox idi. Mən dedim, mən o konferansları keçirəndə 200-ə yaxın ekspert dəvət eləmişdim. Hamısı da ictimai sektorda çalışanlar idi. Onları məhv eləməklə, dağıtmaqla, onları bağlatdırmaqla, onların bir çoxlarını ya həbs etməklə, ya da ölkədən digərini salmaqla, o sərsi gün gedib Kremlədə orden alırdılar, medal alırdılar. Onları təltif edirdilər, Putin onlara orden verirdi. Nəyə görə? Bu adamlar xarici siyasətə cavabdeh deyirlər. Bu adamlar xarici işlər naziri vəzifəsində çalışsaydılar, biz deyərdik ki, bəli, Putin indi Azərbaycan-Rusiya münasibətlərinin inkişafına görə Azərbaycanın xarici işlər nazirinə bu ordeni verir. Daxili siyasətlə məşğul olan adam var. Azərbaycanda siyasi partiyalarla, ictimai təşkilatlarla, mətbuatla məşğul olan adam var. Həmin o mətbuatı və ictimai təşkilatların içərisində islahatlara meyli olan, qərblə, Avropanın inteqrasiyaya meyli olan bütün təşkilatları məhv eləməklə, dağıtmaqla gedib Kremlədə ordeni almaq, bu nə deməkdir? Bunu mən orada dedim, indi də təkrar edirəm. Bir əlavə də bir vacib bir məsələni deyimsə, bu haqda o məqalədə heç nə deyilməmişdi, bu yeni bir mövzudur. İndi bilirsiniz ki, bu Tovuz hadisələrindən sonra həm ABŞ-da, həm Avropada, həm Rusiyada Azərbaycan diasporası çox fəallaşmışdı və erməni diasporasına ilk dəfə olaraq belə güclü, layiqli cavab verməyə başladı. Və biz orada hiss elədik ki, misal üçün, Moskvada bizim diasporamız o qədər də təşkil olunmuş deyil. Hətta o görüşə Meriyada oldu, ya da Lavrovun yanında oldu, ya da Mançıqın görüşə Azərbaycan tərəfindən bir iş adamı dəvət olunmuşdu. Qodnisanov dəvət. Bəli, bəli. Erməni tərəfindən isə Rusiya ermənilərin ictimai asosiasiyasının prezidenti dəvət olunmuşdu. Yəni, rəsmi erməni diasporanın rəhbəri. Azərbaycandan isə bir iş adamı. Orada bizim Rusiyada çox güclü bir diaspora təşkilatımız var idi. Umrusiya Azərbaycanlılar Kongresi. Çox nüfuzlu adamlar tanımış Rusiyanın biznesində, Rusiyanın elmdə, mədəniyyətdə çalışan adamlar orada birləşmişlər. O təşkilatı vaxtı ilə Heydər Əliyevin təşəbbüsündən yaradılmışdı. Həmin təşkilatı qəflətdən haradasa bir yarım ilin içərisində məhz Azərbaycandan Ramiz Mehdiyev aparatın rəhbəri olduğu dövrdə onun atdığı adımlar nəticəsində
həmin təşkilat darmadağın oldu. Və hətta onun qeydiyyatı ləvq olundu və bugünə kimi də Rusiyada Azərbaycanları birləşdirən böyük bir təşkilat yoxdur. Və burada maraqlı tərəf yalnız erməni lobisidir Rusiyada və erməni lobisinin yanında olan bəzi orada dövlət qurumlarında çalışan adamlardır. Və nə elədilər bunlar? Bu birinci addımları olduğu üçün Azərbaycan vətəndaşı olan və bizdə müxtəlif Ramiz Mektevin rəhbərliyi elədiyi müxtəlif qurumlarda çalışan bir adamı göndərdilər qəfətən ora bu işə rəhbərliyi eləmək. Şəbəkə kadrlarından biri yani. Bu da qəbul olunmazdır. Bu təşkilat Rusiyada yaşayan Azərbaycanlılardır. Rusiya vətəndaşları olan Azərbaycanlılardır onlar. Və onlara Azərbaycan vətəndaşı, özü də Azərbaycan prezident aparatından göndərilən adam gelib ona rəhbərlik edə bilməz. Rus qanunları da buna, Rusiya qanunları da buna imkan vermir, ziddir. Və Rusiya rəhbərliyi də buna heç vaxt imkan verməz. Təsəvvür edin ki, Azərbaycanda Rus icması var. Onun başında Zaberindir. Zaberin Azərbaycanda doğulub, Azərbaycanda böyüyüb. Spesifikanı bilir. Azərbaycanın vətəndaşıdır. Pasportu Azərbaycan vətəndaşıdır. Orada yığılışanlar da hamısı elə bu tipli adamlardır. Amma təsəvvür edin ki, sabah Kremldə Putin bir dənə hansısa bir Rusiya vilayətindən bir məmuru götürüb göndərsin bura Bakıya. Desin ki, get sən orada Rus icmasına sən rəhbərlik elə. Biz bunu qəbul edirik. Təbii ki, yox. Vali, əslində validir. Yəni, təyin olmuş bir validir bura. Əlbəttə, deyər ki, bu olmaz. Bunu iqtidar da deyər, müxalifət də deyir. Doğru. Azərbaycanda prezident aparatı isə bu addımı atdı. Və həmin adam getdi orada birinci addımı nə oldu? O strukturun böyük bir təşkilatın öz başına strukturunu dəyişdi. Orada bizim tanınmış adamlar, deməli, o biznesdə tanınmış adamlar, vice prezidentlər var, institutu var idi. Onlar bu təşkilata köməkli eləyirdilər. Rus vətəndaşı olaraq, Rusiya vətəndaşı olaraq onlar könüllü bu təşkilata dəstək verirdilər. Bu qanunlarla icazə verilir o Rusiyada və oranın vice prezidentləri idilər. Onların hamısını oradan sildirlər, atdılar bayraq. Yəni Azərbaycan maraqlarını məhv elədi. Və içəridə də parçalanma baş verdi. Hərdən onu orada bir ona yaxın bir mavinlər var idi. Ham oranı tərk elədi. Çünki bizim niyə hansı əsaslarla buradan bizim postlarımızı ləğv ediblər. O bir tərəfdən də Rus hakimiyyəti dedi ki, necə yəni siz burada gəlirsiniz? Azərbaycandan Azərbaycan vətəndaşı gəlir burada Rus vətəndaşlarına rəhbərlik eləməyə. Azərbaycan əsilli ancaq Rus vətəndaşlar. Əlbəttə əslində biz dediyimizi təsdiqləyirsiniz. Bəli. Buyurun. Belə addımlarla mən 100% əminəm ki, bu təsadüf adını deyil. Təbii ki, təsadüf adını deyil. Onun üçün dünya, qədər bu boyutda təsadüf adını deyil. Siz deyilsiniz, təsadüf adını tamaşaçılar da əminlər ki, bu təsadüf adını olabilir. Təsadüf ola bilməz. Və Rusiyada ən böyük diaspora təşkilatı Azərbaycan diaspora təşkilatı idi. Ermənilərin bu qədər güclü diaspora təşkilatı yox idi. Onu 2-3 addımla həm içəridə parçalanma yaratmaq, həm də Rus hökumətindən, dövlətindən üzcə qoymaq üçün bunlar qanunları pozurlar, Azərbaycandan kimsə gəlib onlara rəhbərlik edir, hətta Azərbaycandan onlara maliyyə verməyə başlayırlar. Bu da qadağandır, siz bilirsiniz, Rusiyada qadır olmuş qanunlardan. Cinayət işləsin. Yarım ilin ərzində Rusiyada ən güclü diaspor təşkilatı, Azərbaycan diaspor təşkilatı darmadağın edildi, qeydiyyatı ləv olundu. Bu günə kimi də onun yerində bir şeylə yaratmaq mümkün olmayıb və mən həmin hadisələr baş verəndə ki, indi bizim diasporamız həm Amerikada, həm Avropada, həm Rusiyada bu mübarizəyə başlayıb. Biz gördük ki, nə qədər o Rusiyada indi o yaranan boşluq bizim işimizə mane olur. Orada həmin o güclü diaspora təşkilatı olsaydı, bizim Rusiyadakı atdığımız addımlar qat-qat daha güclü olardı, daha səmərəli olardı. Ancaq təəssüflər olsun ki, bax belə bir təşkilat şəbəkə öz işini görüb. Öz işini görüb onu darmadağın edir. Sualımı təsdiqləyirsiniz əslində. Baxın Eldar bəy, demək ki, təkcə Moskva deyil, Avropada da bizim lobimiz zəifdir. Yəni bu ortalığa çıxdı və əgər göz önündə idi səbə, hər kəs görürdü ki, bu şəbəkə belə işlərlə məşğuldur. Moskvada lobimizi dağıdır burada. Əslində Rusiyadan çox Ermənistanın maraqlarını xidmət edən kadrlar hər yerə yeridilir. Və ona qarşı da bəlkə də mübarizə aparılırdı, bilmirəm siz deyirsiniz mübarizə aparılırdı, amma göz önündə olan şeyə niyə qalib gələ bilməmişik biz buna cavab olmadı. Amma hər halda tamaşaçı anlayır ki, bu şəbəkənin arxasında kim dayanır, siz adını da çəkdiniz və o təbii ki şəbəkənin arxasında dayanan qüvvələr burada güclüdür. Düzdür, bugün zəifləməyə başlayıb, yeni bu reformaların nəticəsində işlər gedir. Amma bir şey istəyirəm sizdən soruşum. Bax, bu son Tovuz döyüşlərində. İki qanadımı istəyirəm sizə nümunə göstərəm. Həm diplomatik qanadı, yəni Xarici İşlər Naziri
Həm də bizim generalımızın, artilleri generalımızın elə ilk ikinci gündə məncə vurulması. Sizcə bu şəbəkənin insanları ordunun da içində var mı indi? Onun nəticəsidir ki, bizim generalı elə oradan ikinci günü düşmən vura bildi, yəni öldürə bildi generalı. Həm də diplomatik korpusda da bizim Xarici İşlər Nazimimizin birdən-birə yoxa çıxması. Yəni ən gərgin məqamda. Bu şəbəkənin işi qol orada var mı bu işdə? Mən heç nəyi istisna etmirəm ona görə ki, Azərbaycan xalqının, Azərbaycan dövlətinin maraqlarına yox, öz şəxsi maraqlarını və xarici dövlətin maraqlarını üstün tutan insanlarda, şəbəkədə nə desən gözləmək olar. Və mən sizə bir neçə misal gətirə bilərəm ki, başqa ölkələrdə bu tipli şəbəkələr ölkədə saray çevrişi eləyib hakimiyyətə də gələ bilirlər. Bəli. Və Qırğızstanda belə oldu. Qırğızstanda işdən çıxarılan məmurlar bir şəbəkə idi. Onların içərisində başnazirin müavini də var idi. Qırğızstanın paytaxtının meri də var idi, Xarici İşlər Naziri də Roza Otunbayev də var idi və s. Onları işdən çıxardandan sonra, onların marklarına toxunandan sonra Rusiyanın da dəstəyini onlar aldılar və qısa bir müddətdə, bir müddətdən sonra onlar ölkədə məxməri inqilab adından bir saray çevriş etdilər. Bu məxməri inqilab deyil idi. Ona görə ki, biz məxməri inqilabları görmüşük Ukraynada, Gürcistanda. Görürsün, orada sistem dəyişir, dəyərlər dəyişir. Burada isə yalnız vurulmuş bir kadrlar, məmurlar birləşib, müxalifətin bir hissəsini də öz tərəfinə çəkib. Onun üçün vaxtilə korrupsiyayla məşğul olan məmurlarıdır, var dövlətləri, imkanları çox geniş idi. Və Rusiyanın da marağını öz tərəfinə çəkib. Orada Qırğızstanın paytaxtında aerodrom var. Aerodromda ABŞ-ın hərbi bazası da yerləşirdi. Məncə çıxartdılar onu deyəcək. O dövrdə bu hadisə belə inkişaf edirdi də. Əvvəlcə ruslar təzyiq elədilər ki, çıxardın orada. Və hətta Qırğızstana 2 milyard dollarlıq bir yardım da etmişdilər ki, orada nəsə bu aerodromla bağlı müəyyən işlər zada. Ancaq Qırğızstan rəhbərliyi dirənmişdi, istəmirdi oradan çıxartmağa Amerikanın hərbi bazasını. Elə bu məmurlar da bundan da istifadə elədilər. Həm Rusiyanın da dəstəyini qazandılar, həm də özləri revanş eləyib. Yəni bu olduqca təhlükəli, yəni Azərbaycanda olduqca təhlükəlidir. Biz qonşu Türkiyədə misal götürsək görürük ki, orada dövlət çevrişində hərbi çevrişə cəhd oldu. Hərbi çevrişə də cəhd oldu. Onun üçün də bu məsələyə çox ciddi yanaşmaq lazımdır. Mən qonşu ölkələrdə də baş verən hadisələri də misal gətirib həmin o məqələmdə və mən sizə deyim ki, o məqələ iş mənim reaksiyam olmadı. Ondan əvvəl mənim bir video rolikim oldu bu haqda. Mən o misalları da gətirdim, onu da YouTube kanalında çoxlu sayıda onlara baxış oldu və çoxları da sonra onu təhlil edirdilər, müzakirə edirdilər. Sıra bu dalınca bu məqaləni də yazdım. Ancaq bunların hamısı yenə deyirəm, mənim üçün bir mövzunun ətrafında gedən söhbətlərdir. Azərbaycana islahatlar lazımdır. O islahatları həyata keçirmək üçün müəyyən bir şərtlər var. Eyni zamanda o islahatlara mane olan da qüvvələr olacaq. Mən nəyə görə söhbətin əvvəlində o Hatikdonla söhbət açmışdım. Onun bu islahatlarla bağlı maraqlı bir fikri var son onun fundamental əsərində. O deyir ki, inqilabçı üçün həmişə daha asan da olur. Nəyin üçün? İslahatçı üçün. Ona görə ki, islahatçı iki tərəflə vuruşur. Həm islahatları keçirmək üçün müxalifətlə də onun varlığı. Eyni zamanda hakimiyyətin içərisində də bu islahatları qəbul eləməyən təbəqə ilə də vuruşur. Ancaq inqilabçısa həmişə hədəfi bir olur. Hakimiyyəti götürmək. Ona görə də bu məsələ çox vacibdir. Mən bu kontekstdə bu mövzuya bir neçə dəfə qayıtmışam. Və mən ümumiyyətlə islahatların keçirilməsindən bağlı həmin o 4 dənə şərt var onun. Biri o hakimiyyətin siyasi iradəsi olmalıdır islahatları keçirməyə. İkincisi hakimiyyətin islahçı komandası olmalıdır. Ona görə ki, sən o islahatları həyata keçirə biləcək komandanı formalaşmasan, bir şey alınmayacaq. Hədə bir ideoloji məncə hədəf olmalıdır. Üçüncü, yani, onun strategiyası olmalıdır. Yəni, konkret olaraq bir strateji, bir sənəd olmalı üçün biz haradan başlayıb, hara gedirik, nə qurmaq istəyirik, hər bir nazirliyin də planları həmin ümumi strategiya tabi olmalıdır. Və dördüncü şərt ictimai dəstəkdir. İctimai dəstək olmayan yerdə bu belə bir köşklü islahatları həyata keçirmək mümkün deyil. Ancaq bu dörd şərtlərlə yanaşı bu işə mani olan amillər nədir? O mani olan amillərin içərisində də bax, köhnə qvardiyanın, vaxtı ilə hakimiyyətdə təmsil olunanların və indi də, mən deyirəm, onlar
yüzlərlə, minlərlə onların tərəfdarları ola bilər. Təsəvvür edin, bu bir müddət əvvəl Turan İnformasiya Agentliyinin bağlanmasıyla bağlı müəyyən cəhdlər oldu. Hələ Ramiz Mehdiyev prezident aparatında oturmuşdu, Əli Əsənov da prezident aparatında oturmuşdu. Mən sizə göstərdim indi konkret misalda vəziyyət nə qədər mürəkkəb idi. Elə indi də hələ mürəkkəbdir. Xəbər gəlir ki, Turan İnformasiya Agentliyinə qarşı cinayət işi qaldırılıb, misal üçün, Vergilər Nazirliyində və onunla bağlı müəyyən tədbirlər görülür. Bir müddətdən sonra xəbər gəlir ki, o işə xitam verilir. Həmin nazirliyin başqa idarəsi, başqa səviyyədə. İşdən bir neçə saat keçir, yenidən xəbər verilir, rəsmi xəbər verilir ki, yox, sintak davam edir, cinayət işi davam edir. O bilirsiniz nəyə bənzəyir, o aşınma, oxuma, oxuma. Həmən deyir, oxu. Yəni, orada iki qüvvənin olması göz önündədir. Göz önündədir ki, bir nazirliyin içərisindən bir-birini təqzib edən, 180 dərəcə bir-birinə zidd olan, davam zidd olan bəyanatlar səslənir. Bir gət deyirlər, cinayət işi gedir və tədbirlər görünür. Gət deyirlər ki, buna xitam verilib, heç bir cinayət işi yoxdur. Sonra bir neçə saatdan sonra yenə deyirlər, yox, cinayət işi var. Hər gün mənbə göstərilir, Vergilər Nazirliyi. Deməli, bu nazirliyə iki tərəfdən də təzqiqlər olub. Ancaq bu eyni zamanda deməkdir ki, Azərbaycanda elə nazirliklər var ki, nazirin mövqeyi bir islahatlara meyillidirsə, hələ nə demək deyək üçün orada idarə rəisləri, şöbə müdürləri də can atırlar ki, bu islahatlar kursu. Yəni, kadrlar yerli baxır, köyünə qvardiyanın geçirdiyi kadrlar yerli. Elə bir üçün, hansısa bir nazirlikdə bir mərhələdə islahatların tərəfdarlarıdır, o birisi mərhələdə onun əleyhinə olan qüvvələrdir, yəni o qüvvələrlə bağlı olan adamlardır və onlarda da müəyyən bir təsəvvür var ki, bizim aqsaqqalımız filan kəsdir, o bizə bu körəyi verib, yəni bu dövlət məmuru olmaq, bunlar pul qazanmaq kimi baxılır. Onda reforma çox çətinliyi ilə, yəni ki, bir adamın əmri ilə olunacaq bir reforma deyil o, burada böyük əmək, böyük iş görülməlidir. Sürətlə keçirilən islahatlar ən azı 5-10 il ərzində keçirilir. Bir qonşu Gürcüstanda sürətlə keçirilən. Sürətlə keçirilən. Orada biraz bəncə daha sürətli oldu, 5-10 ildən daha sürətli oldu bir vaxt. Harda? Gürcüstanda. 5 ildən çox oldu ən azı. 5 ildən çox. İlk 5 ildə böyük nailiyyətlər əldə edirlər. 5 ildə böyük nailiyyətlər. Hətta ekonomik 12 dəfə artıra bildilər onlar. Bilirsiniz, o Saakaşvilinin yanaşması belə idi ki, o mən indi gətirdiyim misalları deyirəm də nazirdə. Saakaşvili çox sərt hərəkət elədi. O elə dövlət qurumları var idi ki, rəhbərindən tutmuş ən aşağı vəzifəyə kimi, çalışan adama kimi, hamını bir gündə işdən azad edir. Və dedi, mən yenidən yığıram həmin quruma başqa adamlar. Gömrüdə 3 dəfə azad elədi, 3 dəfə. Axıda qeyri peşəkarları gətirdi, sadəcə qəşəng qızları, qəşəng igid oğlanları gətirdi, onlar kompüter arxasında oturdu. Ancaq misal üçün, Singapurda, o da dünyada bir misaldır. Likvan Yu. O misal üçün daha uzun vaxt çəkdi, onu 20 ildən artıq. Daha qəddar idi həm də. 20 ildən artıq vaxt çəkdi. O belə sürətlə ancaq addım atmırdı. Və Saakaşvilinin o sürətlə atdığı adımlar ona gətirib çıxardı ki, 10 ildən sonra o seçkiləri uduzdu. Gözəl, gözəl islahatlar keçirən. Dünyanın gözü qarşısında Gürcüstanı geridə qalmış, korrupsiya bulanmış, insan haqları daimi pozulan, məhkəmə sistemi, nazirlərin... Ümumiyyətlə, Gürcüstan dünyanın ən qəliz ölkəsi idi. Qəliz ölkəsi idi. Onu qısa bir müddətdə onu çevirdi bir Avropa ölkəsinə və seçkiləri uduzdu. Amma inanmardım o qalsaydı diktatora çevrilməyəcəyi. Nəyə görə uduzdu? Ona görə ki, o sürətlə aparanda istər-istənməz müəyyən adamların işdən azad olunması və s. məsələrdə tam o qanun tələblərini həmişə gözləmirdi ki, siyasi iradə ortalığa qoyurdu ki, bunu bir gün, bir dəfəlik eləyirəm və salam. Sabah Saakaşvili yaratdığı məhkəmə sistemi Saakaşvili dedi ki, sən burada kimisən hüquqlarını pozubsan. Doğru. Edir, üzr istəyirəm, baxın, əslində bu demokratiya qanunu deyilmi? Yəni, heç kim bizə qarantiya verə bilməz ki, Saakaşvili 5 ilində qalsaydı, o başqa bir insana çevrilməyəcəkdir. Çünki hakimiyyət, bilirsiniz sizə, yəni oturduğunuzu insanı deyişir. Və Saakaşvili də gürcülər dəyişməyə qət elədilər, dəyişməyə nail oldular onu da deyim. Baxın, Helmut Kohl də əla Almaniyanı birləşdirən bir siyasətçidir, Almaniya tarixında önəmli, xüsusi yer olan bir siyasətçidir. Reagan da Amerikanın tarixında böyük siyasətçilərin biridir, amma onlar dəyişilirlər. Məncə bu... Ən bariz nümunə Churchill oldu. Churchill, evə. İkinci dünya müharibəsində uddu.
Ve qalib gəldi. Seçkilərdə məğlub oldu. Qaldı yalnız o kapitulyasiyanı qəbul etməyə gedib o stolun başında oturmağa. Bəli, başqa adam gəldi. Seçkiləri uduzdu və başqa adam, burada heç bir əməyi olmayan adam gəldi. Britaniyada bir zərbə dəymədi. Britaniyada inkişaf elədi. Mən istəyirəm bir də o məqama qayıdaq. Biz demək ki belə ortalığa nəticə gəlir ki, bu günləri bu şəbəkənin biz qollarını kəsməsək heç savaşa da girə bilməyəcəyik. Çünki müharibəyə girmək üçün də biz əmin olmalıyıq ki burada xarici dövlətlərə işləyən strukturlar və kadrlar yoxdur. Amma bu son döyüş göstərdi ki, biz çox uğurlu bir start vəziyyətindəyik. Ukrayna, İsrail, Pakistan, Amerika Kongresinin qərarı, ermənilərin nəhayət ki, işğalçı kimi tanıdılar. Mən sizə bir metafor ilə belə sual... Türkiyə. Türkiyəyə mən sonuna gələcəm. Çünki Türkiyə bizim özümüzdür. Yəni. Baxın, biz neçə illər bu həmişə müdafiə olunan boksçuya bənzəyirik. Elə ki, küncə belə blok saxlayıb, düz an yaxşı blok saxlaya bilərsən. Amma sən axı zərbələrdə həmişə ermənilər işğalçıdır, işğalçıdır, biz sülh tərəfindəyik, müdafiə tərəfindəyik. Məncə bu çox uğursuz, olduqca uğursuz bir gediş idi və uğursuzluğu da göz önündədir. Amma bu son qısa döyüş nəticəsində nə qədər müttəfiqlərimiz ortalığa çıxdı. Üstəlik də, Eldar bəy, mən sizə deyim ki, o xülya sayılan Turan, kimsə onu xülya sayırdı. Bütün dünyanın gözünün önündə İraq türkmənləri, Liviya türkmənləri, biz bilmirdik ki, orada belə türkmənlər var, belə döyüşçü türkmənlər var. Təbrizin səsi gəldi. Qazaxıstan ilk dəfə Rusiyanın üzünü açıq söylədi ki, mən soydaşlarımın əleyhinə gedə bilmərəm, vuruşmaram. Çünki biz də türk xalqlarının sırasındayıq. Qırğızlar da hətta, həmən orada o məxməri inqilab olan qırğızlar da bu işə qoşulmadılar. Və vəziyyət belə alındı ki, yəni Ermənistan təklənməyə başlayır. Üstəlik də Türkiyə son 100 ildə bu qədər güclü olmayıb. Və Türkiyənin də Qafqaza gəlməyi olduqca realdır. Üstəlik də bəzən deyirlər Ayasofyanın təzən meçidə çevrilməsi yanlış addımdır falan. Amma baxın, Dağıstan, bugünə biz ki Dağıstan qaynayır. Rusiyanın orada çox böyük çətinlikləri var. İnsanlara qarşı, həm də İslam qüvvələrinə qarşı orada böyük bir təpki var. Yəni, Türkiyə Qafqaza gələrsə 100 ildən sonra, Nuru Paşadan sonra ilk dəfə Qafqaza gələrsə, sizcə Rusiyanın Qafqazda vəziyyəti olduqca pis olmayacaq mı? Yox, birinci Türkiyə artıq gəlib. Gəl bunu fakt kimi qabul edir. Təlimlər keçir, hərbi təlimlər keçir. Bəli. Türkiyə artıq gəlib, Türkiyə prezidentinin bəyanatı olduğu üçün biz 100 il bundan əvvəl bizim əcdadlarımız nə yapıbsa biz onu yapmağa hazırız. 18-ci ildə. Yəni, Türk qoşunu Bakıya kimi də gələ bilər Azərbaycanı xilas etmək üçün. Azərbaycanla bir yerdə bu təcrübəsizliklərə qarşı, ermənilərə qarşı vuruşmaq üçün. Ona görə də bu bəyanat elə bir bəyanat deyil. Türkiyə belə bir bəyanatla çıxış eləmişdi, Suriya ilə bağlı, sonra da girdi Suriyada, bütün məsələləri həll elədi. Liviyada. Lazım olan. Sonra Liviya ilə bağlı bəyan etdi və girdi orada Liviyada, məsələləri həll elədi. Suriyada deməli, Rusiyanın maraqlarıyla Türkiyə toqquşdu, ancaq öz maraqlarını müdafiə elədi, Rusiya məcbur oldu. Türklərlə orada razılığa gəlmək. Açıq uduzlar orada yani. Açıq uduzlar. Liviyada həm Rusiya, həm Fransa, NATO-nun üzvü, BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü, nüvə silahına malik olan Fransa, Rusiya ilə bilir də o Marshall Haftara dəstək verdilər üçün gəlib Tripoli-ni götürsün, Liviyanın paytaxtını götürsün. Türk dronları hər şey həll edildi, bayraqdarlar, əkinçilər. Ordunu darmadağına da qova-qova, özü də Türk əsgərləri və Erdoğan çox belə alicənablıqla bu işi görürlər. Onlar elə hücuma keçmişdilər üçün, oradan qaçan dəstələrdən sonra orada Rusiyanın bir qrupu, Wagner qrupu mühasirəyə düşmüşdü. Və Türk onlar üçün koridor açdı üçün, çıxın buradan. Onlar samolyotlarla gəldilər, Ruslar öz əskərlərini oradan çıxartdılar. Silahlarını qoyub qaçdılar orada, pezayarkalar oradaydı, pansirlər orada qaldı. Pansirlər qaldı orada və s. və s. İndi də Erdoğan deyir ki, biz qardaş Azərbaycanın yanındayıq və gəlib 18-ci ildə bizim əcdadlarımız nə yapdılar, biz onu yapmağa hazırıq. Və artıq Türkiyənin F-16-ları artıq Kürdəmirdədirlər və s. Biz siz burada, Kemal əslinə qalsa, söhbət böyük geopolitikadan gedir. O yeni dünya düzəni formalaşmadı əsr dağılandan sonra. Hamı elə bilirdi ki, formalaşıb ki, Amerika hegemondur, artıq NATO yeganə qüvvədir və s. Bəlli oldu üçün yox. Bu hələ keçid dövrü idi. Yeni dünya düzəni indi başlayır formalaşmağa
Və hələ nə cür olacaq? Bəlli deyil. Çinin yeri nə cür olacaq? Amerikan yeri nə cür olacaq? Energetik resursların yolu dəyişilmədi. Rusiya nə cür olacaq? Avropanın axırı nə olacaq? Faktik olaraq indi hər bir böyük dövlət ortalığa öz gücünü qoyur ki, mən yeni dünya düzənində plan mövqeyə malik olmaq istəyirəm. Bu mənim gücümdür, bu mənim imkanlarımdır. Buna da layiq olan mən öz yerimi tutmalıyam. Həmin ölkələrin sırasında bizim çox böyük xoşbəxtliyimiz ki, bizim qardaş Türkiyəmiz ön sırada gedir. Hətta ABŞ prezidenti Trump bu yaxınlarda demokratların namizədi Biden'ə sataşmaq üçün çıxış eləmişdi mitingdə və demişdi ki, Biden Amerika rəhbərliyi eləyə bilməz. Ona görə ki, dünyada elə proseslər gedir ki, burada Çin prezidenti, onların sədri deyirlər, prezident demirlər. Birinci katibi. Birinci katibi. Adını da çəkdi. Çin, Çin. Bir-birinə oxşar adları deyirlər. Hə, hə. Rusiya prezidenti. Putin. Putin. Türkiyə prezidenti Erdoğan kimi güclü siyasətçi olmalısan ki, bu dünyadan öz dövlətini müdafiə edə biləsən. Trump. Yəni, ABŞ prezidenti güclü siyasətçilər kimi üç siyasətçinin adını çəkir. BMT-nin təhlükəsizlik şurasının daimi üzvü Çin, universitet haqqına malik olan. BMT-nin təhlükəsizlik şurasının daimi üzvü Rusiya, universitet haqqına malik olan və Türkiyə. Çünki belə siyasətçilərlə Biden gəlib siyasət apara bilməyəcək. Onun cümləyidir. Burada bizim mövqeyimiz önəmlidir mi? Biz de bence müraciət eləməliyik və rəsmi çağırış olmalı. Siz deyirsiniz 100 il bundan əvvəl, 100 il bundan əvvəl bizim dövlətimizin, o vaxtı Məhəmməd Əmin Rəsulzadənin başçılığı dövlətin rəsmi müraciəti vardı. O vaxtı Türkiyə deyildi, Osmanlı dövlətinə bizim müraciəti vardı. Bizim aramızda həb sahəsində əməkdaşlıqla bağlı çox böyük bir müqaviləmiz var. O müqavilə hələ hərbi blok demək deyil. Amma hərbi bloka çox yaxın bir maddələrdir. Kiməsə qarşı təhlükə olsa, bir yerdə məsləhətləşib, qiymətləndirməyə aparmaq və bir-birinə o təhlükəni aradan qaldırmağa dəstək olur. Bundan da böyük təhlükə olmaz ki, bizim artıq sərhədimizə hücum edirlər. Ona görə də o türk qoşunları buradadır, türk uşaqları buradadır və gəldilər, göstərdilər ki, kim Azərbaycana qarşı təcavüz edəcəksə, bizi də Azərbaycanın yanında görəcək, bizlə də vuruşmalı olacaq. Ən maraqlısı odur ki, burada Putinin yaxın köməkçisi Peskov, Erdoğanla Putinin telefon danışıqlarından sonra bəyanat verdi. Sonra da o bəyanatı da Rusiyanın Xarici İşlər Nazirinin müavinində təkrarladı ki, biz Türkiyə ilə də bir yerdə bu Qarabağ məsələsinin həlli ilə bağlı birgə səylər göstərməyə hazırıq. Bu sözlər çox deyirlər amma var məsələn. Yox, yox, yox. Bu açıq etirafdır ki, Türkiyənin rolunu biz burada nəzərə alırıq, Türkiyənin mövqeyini nəzərə alırıq və Türkiyənin mövqeyi ilə hesablaşırıq və Türkiyə ilə də bircə addımlar atmağa hazırıq. Ona görə ki, Suriyada da, Liviyada da Rusiya artıq görülür. Məğlub oldu, həm də bilir ki, Qafqaz, əgər Erdoğan bura gəlib, bircə Mahaçqalada gəlib çıxış eləsə və mən orada iki, da... Kəmran, gəlin belə danışaq. Siz ikinci dəfə artıq bu Dağıstana toxunursunuz. Gəlin Dağıstana toxunmayın. Toxunmayın. Bizim nə Rusiya qarşı, nə qonşu Gürcüstana qarşı heç bir ərazi iddiamız yoxdur. Halbuki Dağıstanda, Dərbənddə, biz bilirik Dərbənd xanlığıdır, orada Azərbaycanlar da yaşayır, Boçalda da Azərbaycanlardır və s. Biz başa düşürük üçün bu dövlətlərlə biz müəyyən bir müqavilələr imzalamışıq, biz sərhədlərimizi tanımışıq və biz nə Gürcüstana qarşı, nə Rusiya qarşı bizim ərazi iddiamız yoxdur. Amma Rusiyanın qorxusu var. Rusiyanın, mən qorxusu, Rusiyanın qorxusu İranla qorxusu bağlı bu ərazi iddiası deyil, dünyada qəbul olunmuş bir anlayış var, bölünmüş xalq. Vaxtı ilə Almanya iki hissəyə bölünmüşdü, bəli, birləşdi. İndi, Koreya indi bölünüb. İndi Koreya bölünüb. Və Koreya Yemen bölünmüşdü, birləşdi. Və s. Bu da bölünmüş xalqlar fenomenidir. O da gecə tezə öz həllini tapmalıdır. Bəli. Bu ərazi iddiaları kimi bunu heç kim qəbul etməsin. Biz hansısa ermənilər kimi, əfsanəvi ilə 2000 il bundan əvvəl bizim böyük ermənistanımız oldu. Birincisi, onun üçün o qədər də sübut eləyə bilmirlər. İkincisi, o
Neçə ermənilər deyir axı, bunlar haydılar. Standlar, Türkmenistan kimi, Pakistan kimi. Biz de o hulalarla haqqında danışmırıq. Bak, bugün biz sizlə söhbət edirik. Bizim etnik sərhətimiz, gedir İraqın sərhətinə, biz İraqla sərhətimiz. Gördük de bunu. Etnik sərhətimiz. Bəli. Bak, biz sizlə söhbət edəndə bir Azərbaycan türkü, Cənubi Azərbaycanla, keçir gedir Mosula, Kərkük'ə, gedir öz qohum əqrəbəsini görür. Onlar da Azərbaycan dilində danışırlar. Azərbaycan dilində bir ləhcəsində danışır. Türkəsində ləhcəsidir. Anadolu Türkəsində yox. Azərbaycan Türkəsində ləhcəsidir. Gedir öz qohum əqrəbəsini görür. Uşaq İsmail dövlətinin bir qoludur. Və qayıdır, həmən o qoldur. Və qayıdır geri evinə. Necə şimdi biz indi Qazaxıstan Axsafadan kimsə keçir Borçalıya. Gedir orada qohum əqrəbəsinlə görüşür, qayıdır geri. Bizim də o cənub sərhətimiz etnik sərhətimiz. Etnik coğrafi sərhət. Siyasi sərhətimiz, dövlət sərhətimiz bizdə çaydır, Araz çayıdır. Etnik və coğrafi sərhətimiz isə bizim gedir İraqla o sərhədə kimi və necə kimi burada Borçalı ilə bizim qohum əqrəbə həmin şeybədir, həmin ləhcə. Həmin də bizim Azərbaycan türkləri keçirlər bir sərhədi gedirlər bir saatlik orada yolu keçib gelib qohum əqrəbəsindən Kərkükdən Mosulda görüşürlər, bayramı qeydirlər və qayıdırlar geri. Yəni bu canlı bir orqanizmdir. Bu büyüm var. Coğrafi baxımdan var, etnik baxımdan var, milli baxımdan var. Bu yoxdur siyasi baxımdan o mənada ki, siyasi sərhədlər belə çəkiliblər 19-cu əsrdə. Ancaq bu bölünmüş xalqların taleyində həmişə bir olub da. Almanya nə vaxtsa bu məsələni həllədi, bu Yemen məsələsidir indi, Cənubi Koreya məsələsidir. Yəni heç kim bunu hansısa bir ya separatçılıq. Siz diplomatik terminlərini danışırsınız. Mən bir aparıcıyam, o yüzden de mən hiss edirəm ki, Rusiyanın o yani Dağıstan qorxusu var. Ancaq onu demək istəyirəm. Başqa bir şey yox. Yani bizim iddiamız var və yaxud da torpaq iddiamız var. O barədə mən demək istəmirdim. Sadəcə baxın, bu günlərin bir istəyirəm sizi karikaturanı xatırladım. Əsrin əvvəlində Molla Nəsrəddin jurnalında çəkilmiş bir komiks idi. Yəni göstərirlər ki, Rus imperiyası. Tamaşaçılar birden bizi başka cür anlayırlar. Biz Rus medeniyetini çok sevirik. Yani ki biz Dostoyevski'ni, Çaykovski'ni, İlfa Petrov'u, Bulgakov'u, Pastrnak'ı, Mandelştam'ı bunları çok sevirik. Onların da yarısı Türk əsillidirlər. Olsun əsillidir. Ama Rus medeniyeti. Ama Akhmatova ya kim ne? Ben Rus imperiyasının siyasetinden danışıyorum. İmperiya siyasetinden danışıyorum. Böyle bir komiksiydi. Yani gösterirler ki Rus imperiyası böyle orada nişanı var, embleması var, gerbi çekilip ayının belinde ve onu yığışıp dövürler çomağla. Litva, Latviya, Estonya, Polşa, bak Polşa da Rusiyanın tərkibindeydi. Finlər döyürlər, Ukraynlar döyürlər, Gürcülər döyürlər, orada var, hamı var. Göstərir ki, bu ayını döyürlər, təkliyiblər, döyürlər hamısı, çünkü beziblər onun əlinə. Bu ayı o kadar pis eləyib ki, bunlara komikslər devam edir və göstərirlər ki, biz də orada Müslüman yazıblar, o vaxt hələ Azərbaycan adı yox idi, yəni Müslüman yazıblar. Əlimizdə çomaq, başımızda da belə dik papağı var, murtal papağı deyəm, kənardan baxırıq. Aynı döyürlər, döyürlər, yaralı atırlar yerə, hamı çomaqların atır çıxır gedir və neçənci ilin karikaturası? Bu 16-cı ilin hardasa belə 17-ci ilin karikaturası. Yəni 100 il bundan əvvəl olan karikaturası. 100 il bundan əvvəl karikaturası. Yəni mən indi analogiya sadəcə gətirmək istəyirəm. Və sonda yəni bizim o başı papaqlı əlində çomaq olan adam istəyir ki, o yaralanmış ölüm ayağında olan ayının belinə çomaqdan dirək qoysun, yaxınlaşır. Və o da ölüm ayağında əlini atır, özü də ölür, əlinin də altında bizim o həmən o baş papaqlı insanımız qalır. Bugün əslində mənzərə ona bənziyir. Belarusiyadakı da olan hadisələr ona bənziyir də. Belarusiyada əgər Rusiyanın əleyhinə bu günlərim açıq çıxış eləyirsə, Ukrayna, Kiyevskaya Rus deyirlər, onların tarixi vətənləridir. Onlar ümumiyyətlə müştərək bir tarixə malik olan bir dövlətdirlər. Üstəlik bugün Xabarovskda olan, gördüyünüz kimi bu insanların... Xabarovskda olan hadisələrin pərdə arxasını siz bilirsiniz. Deyin pərdə arxasını, biz onu bilsək, məncə tamaşaçılarımız bilsə daha maraq olur. Rusiyanın arasında 4 bölgə var ki, vaxtı ilə 19-cu əsrdən başlayaraq, ora Ukraynadan... Keçib. Deməli, kütləvi şəkildə köçmələr olub. Və Rusiya, Çar Rusiyasının bu siyasəti idi. Bəli. Ukrayna millətçilərinlə mübarizə aparmaq üçün Ukrayna əhalisinin bir hissəsini bunlar köçürürdülər Rusiya ərazisinə. Rusiyanın mərkəzi rayonlardansa rusları köçürürdülər Krıma, Donbasa, bax o zonaya üçün orada elə bir şey onları biraz bunların milli birliyini laxlatsınlar. Onun içərisində bir özləri üçün bir dayaq nöqtələri yaratsınlar. Ancaq bu bir tərəfdən Rusiyaya imkan verdi Donbasda və Krımda indi bu hərəkətləri eləməyə.
Ancaq hər medalın iki üzü var. Ukraynalar kütləvi köçürülən ərazilərdən biri Xabarovsk və Amur vilayətidir. Harada indi o mitinglər gedir. Onlar Ukrayna dilində maykalarla da çıxırlar. Onlar ona deyirlər Zelenoy Klin. Zelenoy Klin'dən başqa bir Kuban var. Ona deyirlər Malinova Klin. O Kuban'da 1926-cı ildən əhalinin sayına görə 62% Ukraynalılar yaşayırdı. İndi hamısını Rus göstərirlər onlar. Zaporojye kazakları yəqin ki, daha çox. Hazır, Zaporojye kazakları. Və bir də var Sibirin cənub hissəsi və Qazaxstanın şimal hissəsi. Orada kütləvi Ukraynalıları köçürdülər. Xabarovskda hələ 19-cu əsrin əvvəllərində, Sovet dövründə Ukrayna məktəbləri, Ukrayna dilində qəzetlər buraxırdılar. İndi o Furqal qubernator var. Onun, demirəm, ulu babası. Onun atası Ukrayna ərazisində Anadolu, uşaq vaxtında, uşaq çağında onu Poltavadan, Poltavadan onları köçürüblər Xabarovska. Ona görə indi aktivistlər həbs olunanlar olurlar. Birinci həbs olunanlarında kimlər oldu? Buryak oldu. Rastislav Buryak. Bu da Ukraynanın ən məşhur familiyalarından biridir. Bəli, bəli. Futbolçu da vardı vaxtında. Futbolçu da vardı Dinamo'da. Yəni Rusiyanın öz ərazisində 4 yerdə. 4 yerdə. Sibirin şimal hissəsi, Xabarovsk, Amur, deməli Krasnodar, bir də Pavlovsk. 4 yerdə. 100 minlərlə o vaxtı, indi artıq milyonlarla saysaq onların artıblar sayıları, uşaqları, demələri və s. Ukraynadan köçmələr. Yəni Moskvanın əleyhinə olan, Moskallər əleyhinə olan. İndi siz fikir verin də. Rusiyanın bir siyasi mədəniyyəti var. Hər şeyi dözmək, dözmək, kar oldu, sonra birinci katib oldu, hakimiyyətin bütün ölkələrinə gözmək, 100 ildə bir dəfə partlayıb darmadağın etdik. Evet. Bu Rusiyanın siyasi mədəniyyəti. Puşkin nə deyirdi? Ruski bundun samo bespoşadni. Ukraynanın siyasi mədəniyyəti nədir? 4 ildən bir biz hakimiyyəti dəyişəcəyik. Dinç, maydanlar, etirazlar, hansı məmur özünü düz aparmır, ona qarşı gör. Xabarovskda baş verən hadisələr Ukrayna siyasi mədəniyyətinə daha yaxındır. Nəinki Rus mədəniyyətinə. Və sabah belə hadisələr Rusiyanın müxtəlif regionlarında olur. Yəni, çox təşəkkür ki, vaxtımız sona yetir, amma sonunda çox qısaca istəyirəm buna bir fikir bildirəsiniz. Xabarovskda olan hadisələr nəticəsində, əgər bu inkişaf eləyərsə, və müəyyən proseslər nəticəsində onlar, bilirsiniz, onlar indi öz bayraqları ilə çıxırlar. Yəni orada sən demə 20-ci ildə. Xabarovskın da bayrağı da Ukrayna bayrağına çox oxşuyur. Oxşuyur, bəli. Ağ mavi, sarı mavi vəzində ağ mavi də yaşıl şey də var. Klinlə dediyiniz o zelenoy klində yaşıl klində böyründən. Yəni baxın, bu energetik resurslar. Yəni neft və qaz hər şey ordadır. Doğrumu? Ukrayna da istəmir ki, Moskvanın üzərində bu energetik resurslar keçsin. Heç Ukrayna o pul da istəmir ki, istəyir ki, Moskva o boru ilə nə Avropanı boğa bilsin, nə də Ukraynanı boğa bilsin, yəni ona bir pressing yapa bilsin. O, həmən o energetik resurslar Qazaxıstan üzərindən, Türkmenistan üzərindən, sonra Azərbaycan üzərindən, Türkiyədən keçərsə, üstəlik də Liviyadan, Suriyadan gələn energetik resurslar gəlib Türkiyədən keçərsə, bütün Avropaya gedən energetik resurslar bizim üzərimizdən keçərsə, bu bizim gələcəyimizin normal, varlı dövlətə çevrilməsi və Türkiyənin də ümum bəşər, dünya qüvvəsinə çevrilməsindən gətirib çıxartmaz ki? Kəmran, bu Tovuz hadisələrindən bir ay əvvəl, iyunun 12-sində, yəni iyulun 12-sində Tovuz hadisələri oldu, hücumlar oldu bizə. İyunun 12-sində mən bir müsahibə verdim, onu müxtəlif adlarla getdim mətbuatda, Azərbaycanın gözlərin risklərlə bağlı. Mən özüm onun adını belə səhvəndə belə qoymuşdum, Axirət gününün 4 atlısı. Orada Axirət günü bu rəvayət var, qədim rəvayət, orada 4 atlı gəlir və biri xəstəliklərlə bağlıdır, indisə pandemiyadır, biri aclıqla bağlıdır, bu indi də satalıq sadı problemlərdir, neftin qiymətinin aşağı düşməsi, üçüncü də konfliktlərdir, risklərdir və sonra da artıq ölüm rəmzidirlər. Mən orada qeyd eləmişdim ki, bizim üçün ən təhlükəli yer indi bu Qazaq, Tovuz, Axstafa istiqamətidir. Ona görə ki, orada bizim o həmin siz dediyiniz magistrallar ermənilərlə sərhəddə çox yaxın məsafədədir. 20-25 kilometrdir. Onlar daimi ruslar çalışırlar ermənilərin əlindən, o yolu kəssinlər. 94-cü ilində son döyüşləri Tərtər Bərdə istiqamətində ona yönəlmişdi ki, Yevlax yoluna çıxsınlar. Və
ve o boru kəmərlərinin yolunu kəssinlər. O yollar kəsilsələr, həm Azərbaycan nefti qazı, həm Türkmenistanın qazı gözlənilir indi Avropaya getməkdən, həm Qazaxıstan və s. Onlar bu proyektlər hamısı dayanacaq. Bu Türkiyə üçün də böyük zərbədir. Azərbaycan üçün də dəhşətli bir zərbədir. Gürcistan üçün də, Türkmenistan, Qazaxıstan üçün də. Ona görə mən iyun ayının 12-sində xəbərdarlıq elədim ki, o zonanı indi verirlər sərhəd qoşunlarının sərəncamına. Bizim ordunun hissələri oradan çıxarılır. Əslində qalsa təhlükəni oradan gözləmək lazım. Oranı möhkəmləndirmək lazımdır. Ermənilər və ruslar zərbə vursalar, çalışacaqlar, oradan zərbə vursunlar ki, həmin o layihələrin qarşısını alsınlar. Mən ayın 12-sində, iyunda bunu dedim, iyunun 12-sində ermənilər orada hücuma keçdilər. Yəni, siz dediyiniz o sualın da cavabını mən o vaxtı başqa cür vermişdim, indi deyirəm, bu Azərbaycan üçün, Türkiyə üçün strateji əhəmiyyət kəsb edən layihələrdir. O layihələrin qarşısını almaq üçün hər bir addım atıla bilər ermənilərin və Rusiyanın, Rusiya tərəfindən, bu tandemdən. Və belə bir kəs artıq yoxladılar, ictimai rəyi yoxlamaq üçün, vəziyyəti yoxlamaq üçün. Elə bil ki, kəşfiyyat döyüşü kimi, bax o Tovuz istiqamətində bunu onlar təşkil etmişdilər. Mən bunun səbəbini buna gördüm və ondan sonra da Türkiyə prezidentinin də çıxışında bu motivlər olduğu, dedi ki, bu tək ermənilərin işi deyil. Və Türkiyə rəsmi ilan etdi ki, bunun arxasında həmin o strateji layihələr də dayanır. Ondan sonra Azərbaycanın neft şirkətinin müavini, prezidentin müavini Eşad Nəsirov da bu vaxtda bir tremos keçirdi və dünyanın aparıcı neft şirkətlərinin, o cümlədən Dövlət Departamentində enerji məsələlərə baxan adamlarla bu məsələni müzakirə elədi. Siz tamamilə haqlısınız və bu strateji layihələr çox böyük əhəmiyyət kəsb edir. Bizim dostlarımız bundan sevinirlər, düşmanlarımız da bunun qarşısını almağa çalışırlar və bundan sonra da çalışa bilərlər. Ona görə də biz çox ehtiyatlı olmalıq və hazır olmalıq. Təşəkkür edirəm Eldar bəy, əziz tamaşaçılar. Biz söhbəti davam etdirərdik. Çox önəmli məqamlar var Eldar bəy bizə açıqlaya bilər, amma proqramımızın vaxtı sona çatdı. Eldar bəyin dediklərində vətəndaşlarımıza, daha çox da hakimiyyətdə olan insanlarımıza önəmli örnəklər var. Təşəkkürlər, Tanrı sizi qorusun.